Karantin dövründə maskadan istifadə tələblərinin pozulmasına görə təklif edilən cərimələr məlum olub. Ümumdünya Səhiyyə Təşkilatı tibbi maskadan istifadəni tövsiyə edib. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin onlayn iclasında tibbi maskadan istifadə tələblərinin pozulmasına görə təklif edilən dəyişiklik müzakirə edilib. Bunun açıqlamasında Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Kamal Cəfərov bildirib. Milli Məclisin plenar iclasına tövsiyə edilib. Qeyd edək ki, İnzibati Xətalar Məcəlləsinə təklif edilən dəyişikliyə əsasən, epidemiya əleyhinə, sanitariya, gigiyena və karantin rejimləri dövründə tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmamasına görə fiziki şəxslər 50 manat məbləğində, vəzifəli şəxslər 100 manat, hüquqi şəxslər 200 manat məbləğində cərimə ediləcək. Bu xətanın inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi gündən epidemiya əleyhinə, sanitariya, gigiyena və karantin rejimləri dövrü başa çatana dək təkrar törədilməsinə görə fiziki şəxslər 100 manat, vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər 400 manat məbləğində cərimələnəcək. Kamal Cəfərov qeyd edib ki, tibbi maskadan istifadənin zəruriliyini doğru hesab edir. Sitat: Çünki bəzi insanlar virus daşıyıcısı olduğu halda bilmir ki, onda da virus var. Belə olan halda onlar bilmədən digər şəxsləri də yoluxdura bilər. Tibbi maskadan istifadənin əsas məqsədi odur ki, bilmədən ətrafdakıları da virusa yoluxdurmuş olmayasan. Cəmiyyətdə bir sıra fikirlər mövcuddur ki, tibbi maska virusun yayılmasının qarşısını almır, gərək xüsusi respiratorlu bahalı maskalardan istifadə olunsun. Amma bu fikirlər yanlışdır. Həkimlər hesab edir ki, adi tibbi maska belə virus yayılması riskini 90%-ə dək azaldır. Ona görə də vətəndaşlarımızdan xahiş edirəm ki, şəxsi sağlamlıqları və cəmiyyətin ümumi rifahı üçün Nazirlər Kabineti yanında operativ qərargahın müəyyən etdiyi qərarlara əməl etsinlər. Statın sonu.